aprelin 26-sında Bakıda Birlikdən Qazan şüarı ilə 7-ci Milli İnsan Resursları Forumu işinə başlayıb. İnsan resurslarının inkişafı istiqamətində bilik və təcrübələrin paylaşıldığı forumda 700 ədək peşəkar mütəxəssis, 15-dən çox spiker iştirak edib. Azərbaycanda 105 mindən artıq işə götürən var və yəqin ki, o 105 min işə götürənin ən yaxşı HR mütəxəssisləri və HR rəhbərləri burada toplanıbdır. Ona görə də bizim burada müzakirə olan məsələlər, ortaya qoyulan məsələlər tək bura aid olmalı deyil, bütün 105 min işə götürənə aid olmalıdır deyə düşünürəm. Forumun əsas məqsədi ölkəmizdə insan resursları sahəsinin inkişafına dəstək vermək və bu sahə üzrə yerli kadrların biliklərini daha da təkmilləşdirməkdir. Forumda 3 panel iclası keçirilib. Top uğrunda mübarizə, mərkəz xətti, oyundan kənar vəziyyət panelləri üzrə müxtəlif mövzular müzakirə edilib. 90-cı illərə müraciət etsək, 90-cı illərdə ümumiyyətlə maliyyə sahəsində ola bilən, yəni baş mühasib və ingilis dilini bilən cəmi 5 nəfər var idi bazarda, təsəvvür eləyin, cəmi 5 nəfər. HR yox idi, kadraviklər var idi. Beynəlxalq sertifikatları olan yerli mütəxəssislər yox idi. Yüksək vəzifələrin hamısında xarici şirkətlərdə xariciləridir, müştərək müəssisələrdə də xariciləridir. Yəni bu müqayisəyə gəlməz bir inkişaf var. Bu tədbir üçün konsept seçərkən, müzakirələrimizi apararkən belə bir ideya gəldi ki, bəs bu istedad şirkətə gəldikdə, bu gəlib bir komandanın tərkibində işləyir. Bunun komanda tərkibində daha motivasiyalı, daha doğru və hədəfə yönəlik işləməsi üçün HR-lar nələr etməlidirlər? Buradan fikirləşdik ki, bir komanda işi var, birlikdə iş var və birlikdən qazan sloganını seçək. Bu konseptdə bu şəkildə gəldik. Birlikdən qazan konsepti vasitəsilə insan resursları komandalarının effektiv fəaliyyəti, birlikdən qazanması, iş mühitində komanda quruculuğu, dinamikası, motivasiyası eləcə də uğura yönəlməyə dair məsələlərə toxunulub. Qeyd edək ki, 2015-ci ildən etibarən keçirilən forumda bu il ilk dəfə olaraq HR sahəsinə dair mini tamaşa da nümayiş etdirilib. Hələ mənə deyək ki, get üstünün başının üstündə dur, işin öz, belə iş ölçürlər.